Hafta ərzində dünyanın digər ölkələrində baş verən mühüm hadisələrin qısa xülasəsini təqdim edirik. Ukraynada hərbi əməliyyatlar səngimir. Şiddətli döyüşlər davam edir. Hazırda silahlı qüvvələr qərargahının məlumatına görə Donbasda hərbi vəziyyət gərgindir. Gün ərzində də miqyaslı döyüş əməliyyatları məhz Ukraynanın Rusiya ilə sərhədini təşkil edən Donetsk və Luqansk vilayətlərində aparıldı. Xüsusilə Luqanskda Severodonetsk ətrafında gedən proseslər əsas etibarilə diqqət mərkəzindədir. Zərbə mövqeyləri və etkilərlə bağlı ziddiyyətli məlumatlar yayılır. Ukraynanın müdafiəsi üzrə təmas qrupunun Ramstein formatı adlandırılan 3-cü iclasında isə Kiyevə yeni silahların verilməsi müzakirə edilib. NATO-nun baş katibi Jens Stoltenberg Ukraynanın kritik vəziyyətdə olduğunu bildirir. NATO ölkələrini Kiyevə təcili dəstək verməyə çağırıb. NATO müttəfiqlərinin Ukraynaya uzun müddətli perspektivdə Sovet dövründən qalma silahlardan müasir NATO silahlarına keçid. Habelə NATO ilə qarşılıqlı fəaliyyətin yaxşılaşdırılması məqsədi ilə Ukraynaya kömək etmək üçün hər tərəfli yardım paketi barədə razılığa gələcəklərini gözləyirəm. Bu arada Fransa prezidenti Emmanuel Macron, Almanya kansleri Olaf Scholz, İtalyanın baş naziri Mario Draghi və Britaniyanın baş naziri Boris Johnson Kiyevdə Volodymyr Zelenski ilə görüşüblər. Dörd liderin Kiyevə bu səfəri və danışıqlarımız bir daha sübut etdi ki, bizim əsas gücümüz və ən səmərəli silahımız birlikdir. Rəsmi Kiyevə siyasi dəstək və silah yardımı ilə yanaşı taxıl blokadası da gündəmdədir. Ankara Ukraynadan taxıl ixracı üçün dəhlizin təşkili təşəbbüsünə Moskvadan cavab gözləyir. Bu mayınların təmizlənməsi belli bir zaman alacaq. Şimdi mayınların nerede olduğu belli olduğuna göre bu güvenli hatlar oluşturulacak. 3 tane limana güvenli hatlar. Dolayısıyla mayınların temizlenmesine gerek olmadan bu gemilerin güvenli bir şekilde plana göre yine Ukrayna'nın arama kurtarma gemilerinin de rehberlik etmesiyle limanlara güvenli bir şekilde gidecek, limanlardan güvenli bir şekilde gelecek. Roma papası Fransisk da Ukrayna böhranına münasibət bildirib. Pontifik qeyd edib ki, müharibənin episentri Ukrayna olsa da artıq 3-cü dünya müharibəsi başlayıb. Katolik lider iddia edir ki, Ukrayna müəyyən qüvvələrin maraqlarının qurbanı olub.